Salam, hər vaxtınız xeyir olsun, dəyərli kanal izləyicilərim. Şəxsi bir tikili, 6 sot torpaq sahəsində, bağlı bağatlı, maya dəyərindən ucuz təklif olunan evimizi ilə tanış edirəm. Qiymətini bərbaşa dan açıqlayacağam, çünki çox bir münasib qiymətə təklif olunur. Yox, ya da irəliyən dəqiqələrində görs göstərəcəm ki, videonu sona qədər izləyəsiniz. Həqiqətən, qiymət münasib qiymətdir. Baxın, evimizin ön hissəsində gördüyünüz torpaq sahəsi qədər də evimizin arxa hissəsində də bu qədər həyətyanı sahəsi var. Ev sahibi maşallah olsun, burda elə bir bağbozdan edib ki, içəri girəndə adamın ürəyi açılır. Müxtəlif növ balıq verən meyvə ağaclarıdır, dekorativ ağaclar gördüyünüz kimi. Evimizin iç təmiri də ideal təmirdir, gəliyən dəqiqələrində görəsiniz. Evimizin arxa hissəsinə keçək göstərim, baxın, o hissəsində də Yetərli qədər torpaq sahəmiz var. Əsəd bildiyiniz bağ evi. Baxın, belə bir geniş torpaq sahəsi var evimizin arxa hissəsində də. Onu da qeyd etdim ki, evimizin içərisinə arxadan da qapı var. Yəni yataq otağına keçir. Keçicilik evimizin İç təqdimatına. Evimizin kürsüsü pilləkən sayından bəllidir ki, neçə daş kürsü üzərindədirs. 9 daş kürsü üzərindədir. Xarici görünüşüm bir daha bu formada göstərirəm və keçirəy evimizin iç təqdimatına. Həcənsə sahəni bir daha göstərim. Baxın, giriş qapısından içəri daxil olduqda bizə qarşılayır belə bir geniş dəhliz. Başlayaq mətbəximizdən. Baxın, belə bir gözəl, geniş, işıqlı mətbəximiz var. Bu qiymətin içərisində qalacaq mətbəx mebeli. Gördüyünüz kimi döşəmə də mərmər daşlardan istifadə olunubdur. Və Çox geniş bir kvadratə malik olan qonaq otağımız. Baxın. Belə bir geniş qonaq otağımız var. 28 kvadrat qonaq otağımızda hər bir pəncərəsinin qarşısı açıqdır. Öz həyət yanını açılır. Yataq otaqlarımızı göstərim sizə. Yataq otaqlarımızsa hər biri 24 kvadrat da 6-nın 4-ə. Qiyməti açıqlayım sizə. 83.000 manatlıq təklif olunur. Təbii ki, real alıcıya müzakirələşmək də olacaq. Keçək sonuncu yataq otağımızı göstərim sizə. Baxın, bu yataq otağımızın ən üstün cəhəti evimizin arxa hissəsinə, bağ hissəsinə qapısı var. Sanitər qovşaqtakı maşallah olsun 2 otaq boydadır. Opsional rayon Masazır qəsəbəsi avtobus dayanacağından 400-500 metr aralıqda 6 sot torpaq sahəsində qeyd etdim ki, evimizin arxa hissəsində 1.5 sot torpaq sahəsinin sənədi yoxdur, amma evimizin, yəni tikildiyi yer sənədə düşür. Ümumməttə 6 sot gedir, yəni sənəddə 4.5-lik. Qiymət 83.000 manatla təklif olunur. Real alıcıya razılışma olacaq. O qiymətin çərəsində mətbəx mebelidir, hamam aksesuarlarıdır, kombi sistemidir. Bunlar qalacaq. Evimiz 13-ün 14-də. Ətraflı məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.